İşğaldan azad edilmiş ərazilərdə yaradılan Ağdam Sənaye Parkı qısa müddətdə ölkənin ən böyük istehsal mərkəzlərindən birinə çevrilib. Burada müxtəlif istiqamətlər üzrə fəaliyyət göstərən müəssisələr həm daxili bazarın tələbatını ödəyir, həm də məhsullarını xarici bazarlara çıxarır. Bu sənaye parkında fəaliyyət göstərən müəssisələrdən biri yüksək gərginlikli metal elektrik dirəklərinin istehsalı ilə məşğuldur. Construction MMC tərəfindən istehsal olunan bu məhsullar Azərbaycanın müxtəlif bölgələrində həyata keçirilən enerji və infrastruktur layihələrində istifadə edilir. Müəssisənin illik istehsal gücü 7200 ton təşkil edir. Layihəyə 2 milyon 960 min manat investisiya yatırılıb. İstehsal prosesi isə Çin texnologiyası və müasir avadanlıqlar əsasında qurulub. Xoş gəlmisiniz Construction MMC-yə. Bizim müəssisəmiz gördüyünüz kimi yüksək gərginlikli elektrik dirəklərinin istehsalına məşğuldur və əsasən Azərbaycanın hər bir yerində bizim istehsal etdiyimiz dirəklər istifadə olunur. Və müəssisəmiz 17 hal-hazırda əməkdaşla çalışır ki, onların da əksəriyyəti Ağdama keçmiş məcburi köçkünlərdir. Müəssisəmiz əsasən Çin istehsalı olan avadanlıqlardan təsis olunub, dövlət tərəfindən dəstək olunub bizim müəssisəmizə. Parkın digər rezidenti İL Elektrik, MMC-də aşağı və orta gərginlikli elektrik paylayıcı qurğular istehsal edilir. Müəssisə sənaye obyektlərinin enerji təminatında istifadə olunan məhsullar hazırlayır. İstehsal çeşidini davamlı olaraq genişləndirir və gələcəkdə qlobal bazarda rəqabət qabiliyyətini artırmağı hədəfləyir. Burada gənc mütəxəssislərə və böyük qayıdış proqramı çərçivəsində doğma yurtlarına qayıdan sakinlərin məşğulluğuna xüsusi önəm verilir. Biz əsasən orta və aşağı gərginlikli elektrik paylayıcı qurğuları istehsal edirik. Ümumilikdə qlobal bazarı hədəfləyirik. Hal-hazırda qlobal bazarda tələbatın olduğu məhsullara diqqət göstəririk və yeni texnologiyalarla onları istehsal etməyə çalışırıq. Belə götürəndə gördüyünüz kimi hal-hazırda istehsal prosesində gənc kadrlara üstünlük verilir. İşçilərimizin çoxu yerli sakinlərdən təşkil olunub. Qarabağa qayıdışla bağlı üstünlük veririk ki, yerli sakinlər olsun. Burada işçi qüvvəsi daha da güclənsin. Ağdam Sənaye Parkının ilk fəaliyyətə başlayan müəssisələrindən biri olan Mr. Decor MMC isə Cənubi Qafqazda divar kağızı istehsalı üzrə ilk ixtisaslaşmış zavoddur. Müasir texnologiyalar əsasında müxtəlif növ və dizaynda məhsullar istehsal edən müəssisənin illik istehsal gücü 2 milyon 100 min rulondur. Burada istehsal olunan divar kağızları həm daxili bazara təqdim edilir, həm də xarici ölkələrə ixrac olunur. Zavodda çalışan 50-yə yaxın əməkdaşın böyük əksəriyyəti böyük qayıdış proqramı çərçivəsində Ağdama qayıdan sakinlərdir. Sənaye Parkının digər uğurlu müəssisələrindən biri olan Bafco Invest MMC də istehsal etdiyi xüsusi təyinatlı işçi ayaqqabılarını beynəlxalq bazarlara çıxarmağa başlayıb. Müəssisə 2026-cı ilin ilk yarısında Qazaxstana 8000 cüt işçi ayaqqabısı ixrac edib. İllik istehsal gücü 510 min cüt olan müəssisədə bunun 350 min cütünü təhlükəsizlik ayaqqabıları, 160 min cütünü isə poliuretan çəkmələr təşkil edir. Məhsulların 65% daxili bazara, 35% isə ixraca yönəldilir. Fabrikimizdə hazırda 80-ə yaxın əməkdaş çalışır və bunların çox böyük əksəriyyəti Ağdam rayonundan olan əməkdaşlardır və demək olar ki, yarısından daha artığı keçmiş məcburi köçkünlərdən ibarətdir. Hazırda fabrikimizdə poliuretan çəkmələr və poliuretan ayaqqabılar istehsal edirik. Təxminən 20-yə yaxın modelimiz, ayaqqabı üzrə modellərimiz mövcuddur. Bundan başqa müxtəlif sinifdə, müxtəlif rənglərdə poliuretan çəkmələrimiz mövcuddur. Məhsullarımız həm daxili bazarda, həm də xarici bazarda təqdim olunur. Artıq bir neçə ölkəyə də ixracımızı gerçəkləşdirmişik. İqtisadi zonaların İnkişafı Agentliyinin idarəçiliyində fəaliyyət göstərən Ağdam Sənaye Parkı rezidentlərin sayına görə ölkənin ikinci ən böyük sənaye parkıdır. Hazırda parkda 30 sahibkara rezident, 4 sahibkara isə qeyri-rezident statusu verilib. Bu günədək sənaye parkına 180 milyon manata yaxın investisiya yatırılıb. Nəticədə 1230 daimi iş yeri yaradılıb. Hazırda parkda 12 müəssisə fəaliyyət göstərir. Daha 12 müəssisənin tikintisi davam edir. 10 müəssisə isə layihələndirmə mərhələsindədir. 6 ay ərzində sahibkarlar tərəfindən 976 milyon manatlıq məhsul satışı həyata keçirilib və bunun 42 milyon manatı müxtəlif ölkələrə ixrac edilib. Göründüyü kimi, Ağdam Sənaye Parkı təkcə iqtisadi layihə deyil, həm də Qarabağın dirçəlişinin və böyük qayıdışın əsas hərəkətverici qüvvələrindən biridir. Burada fəaliyyət göstərən müəssisələrin sayının artması,
yerli kadrların işlə təmin olunması və regional brendlərin dünya bazarlarına çıxması regionun gələcək inkişafının parlaq göstəricisidir. İxrac potensialının ildən-ilə artması isə Azərbaycanın qeyri-neft sektorunun güclənməsinə zəmanət verir. Elgün Gəncimsoy, Fəxri Məmmədov, APA TV.